Heşkəs çırağı yandırıb onu qabla örtməz, yaxud yatağın altına qoymaz. Əksinə, çırağdana qoyar ki, içəri girənlər işığı görsünlər. Çünki elə gizli bir şey yoxdur ki, aşkara çıxmasın və elə örtülü bir şey yoxdur ki, bilinib aydın olmasın. Buna görə də necə dinlədiyinizə diqqət edin, çünki kimdə varsa ona daha çox veriləcək. Amma kimdə yoxdursa, özününki zənn etdiyi şey də əlindən alınacaq. Müəllim, ananız və qardaşlarınız bayırda durub, sizi görmək istəyirlər. Mənim anam və qardaşlarım Allahın kəlamını eşidib, ona əməl edənlərdir.